Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin nizamlamaçısı ilə məşğul olan ATƏT-in Minsk qrupunun həmsədrlərinin regiona səfəri gözlənilir. Bu barədə Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Robert Sekuta jurnalistlərə açıqlama verib. Xatırladadakı daha əvvəl ATƏT-in Minsk qrupunun həmsədrləri birgə bəyanatlarında oktyabrın əvvəlində regiona səfər etməyi planlaşdırdıqlarını bəyan ediblər. One of the things that we have been doing in terms Amerika Birləşmiş Ştatları Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həll olunması fikrinə sadiqdir. Atademinis qrupunun həmsədrləri tezliklə regiona səfər edəcəklər. Biz çalışırıq ki, tərəfləri bir araya gətirərək münaqişənin həllinə köməy edək.